Salam, Hüquq İşində verilişində xoş gördük sizləri. Bu dəfəki verilişimizdə biz Azərbaycanda korrupsiyaya qarşı mübarizə tədbirlərindən danışacağıq. Xüsusilə, hökumətin təqdim etdiyi alətlərin nə dərəcədə səmərəli olub-olmamasına aydınlıq gətirməyə cəhd edəcəyik. Verilişimizin qonağı Konstitusiya Araşdırmalar Fondunun eksperti Zaur İbrahimovdur. Hoş gəlmişsiniz, Zaur Bey. Zaur Bey, hökumət korrupsiyaya qarşı mübarizə sahəsində bir sıra alətlər təqdim edib və bu alətlər hansılardır? Öncə bunlara aydınlıq gətirməyi istərdik. Bəli, biz baxsaq, son illər doğrudan da bizim hökumət korrupsiyaya qarşı mübarizədə praktik alətlər tətbiq edib. Bunların ilk növ, bunların ən vacibi, biz asan xidməti qeyd edə bilərik. Biz yalnız asan xidmət kimi baxmıyıq. Biz asan xidmətə dövlət orqanları tərəfindən əhaliyə göstərilən xidmətlər sektorunda köklü bir dəyişiklik kimi baxıq. Yəni, bizim hökumət 2012-ci ildən başlayaraq, yəni faktik olaraq bu istiqamətdə addımlar atdı və belə deyək, uzun illər gözləntilərinə cavab olaraq dövlət xidmətləri sektorunda inqilabi bir dəyişiklik elədi. Və bu çox, çox yaxşı bir alət idi, asan xidmət aləti. Və bu, demək olar ki, dövlət xidmətlərinin, əhalinin gündəlik istifadə elədiyi dövlət xidmətləri spektrində korrupsiyanın sıfır səviyyəsini təmin etdi. Yəni, asan xidmət elə bir sistem yaratdı ki, dövlət xidmət göstərən dövlət qurumları asan xidmət standartları ilə fəaliyyət göstərirlər. Asan xidmətin qoyduğu şərtlər əsasında fəaliyyət göstərirlər və asan xidməti müəyyənləşdirdiyi müştəri məmnuniyyəti şərtləri səviyyəsində göstərir. Yəni, əslində biz belə baxdıqda xidməti göstərən yenə həmin dövlət qurumlarıdır. Lakin onlar üçün standartları müəyyənləşdirən, onlar üçün işçi qaydaları müəyyənləşdirən, onlar üçün konkret belə meyarı müəyyən edən məhz asan xidmətdir. Yəni biz beləliklə biz asan xidmət standartları terminini başladıq işlətməyə. Artıq bu belə deyək, bu termini işləyirik və bu termin bir uğurun göstəricisi, uğurun bir rəmzi oldu. Yəni bu Azərbaycan hökumətinin təqdim etdiyi ən böyük alətlərdən biri idi. Digər ən vacib alətlərdən biri biz elektron hökumətin inkişafını göstərə bilərik. Və elektron xidmətlərin göstərilməsini qeyd edə bilərik. Şübhəsiz ki, bu çox effekt verir və biz baxsaq, hal-hazırda mən səhv etmirəmsə, 14 arayışı biz elektron qaydada ala bilirik. 16 arayışı. 16 arayışı elektron qaydada ala bilirik. Və ən vacibi, biz yenə xidmətləri transformasiya edirik. Biz korrupsiya sövdələşməsinin əsas müstəvisi olan məmurla vətəndaş ünsiyyətini azaldırıq. Yəni, məmurla vətəndaş təmasını birbaşa ortadan götürürük. Həmin prosedurları elektron prosedurlarla əvəz edirik və bu zaman biz nəyə nail oluruq? Korrupsiya sövdələşmələrinə imkan verə biləcək mümkün halların qarşısını alırıq. Bu da bizim alətlərdən biridir. İkincisi, yaxşı idarə etmə sahəsində addımlar atılır. Yaxşı idarə etmə sahəsi deyəndə biz elə deyək, mövcud prosedurları sadələşdiririk. Həm elektronlaşdırırıq, həm də sadələşdiririk. Yəni, bu hökumət tərəfindən bu təşəbbüs edirik. Biz bununla bağlı ünvanlı sosial yardım alınması prosedurunu qeyd edə bilərik. Bilirsiniz ki, Əmək və Ailənin Sosial Müdafiəsi Nazirliyi tərəfindən bu proses tam avtomatlaşdırılıb. İkincisi, biz baxsaq, əlillik meyarının yenidən müəyyən edilməsi. Siz bilirsiniz ki, dərəcə verilməsi var idi və artıq birinci dərəcə əlillik, artıq da ömürlüyü verilir. Məsələn, əvvəl 5 ildən bir intervallar vardı, hansı ki, tibbi sosial ekspert komissiyasından keçirdi, o müddətlər artırıldı. Yəni, biz bu alətlər bizə nə üçün lazımdır? Biz korrupsiya sövdələşməsinə imkan yaradacaq halları aradan qaldırıq və yeniliklər tətbiq edirik. Yəni, bu əslində yaxşı idarə etməkdir. Yalnız elektron hökumət deyil və yaxşı idarə etməkdir və eyni zamanda hal-hazırda pensiyaların təmin olmasının tam avtomatlaşdırılma sistemi gəlir. Yəni, siz baxsanız, bunun özü də məmur ünsiyyətini azaldır. İndi 50 necə təyin olur? Siz poliklinika gedirsiniz, şikayətinizi bildirirsiniz, forma 88 doldurulur və daxil edilir sistemi. Artıq sizin hansı cavab alacağınız məhz... Zarman, üzr istəyirəm. Deyirsiniz ki, elektron xidmətlər tətbiq olunub və razıyıq bundan. Amma vətəndaş xidmətdən özü istifadə edirmi? Məsələn, ünvanlı sosial yardımla bağlı müraciət edəndə müraciət elektron olunmalıdır, amma kimlər ki, ünvanlı sosial yardım alacaq, onların böyük əksəriyyəti edə bilmirlər. Yenə vasitəsilə çıxırlar. Amma belə deyək, indi biz belə deyək, biz nəyə nail oluruq? Biz korrupsiya sövdələşmələri halından qaldırırıq. Amma indi o başqa məsələ ki, həmin kontingentin... Bəlkə zənciri artırırıq, əlavə bir zəncirdə qoşulur. Yox, bir mənalı şəkildə artırmırıq. Məsələn, siz ünvanlı sosial yardım almaq olmalı, səfrimiz hazırda 9 növ sənət tələb olunurdu son dəyişikliklərə qədər. Amma indi siz yalnız 2 sənət qeyd edirsiniz, siz bir etibarnamə alırsınız, tutaq ki, ailənin təmsil edən şəxs kimi və yaşayış tərkibi haqqında araş və sonra siz onları sistemə daxil edirsiniz. O başqa məsələ ki, siz bu sistemə daxil eləmək bacarığınız var ya yox. Amma bu da zamanla olacaq. Yəni,
belə deyək, həmin kontingent təbii olaraq, çünki orada yaşlılardır, ahal insanlardır və yaxud da ki, belə deyək, sosial təminatı aşağı olan imkanlardır və onların elektron xidmətə çıxışı yoxdur. Yəni, bu kontingentin belə baxanda təbii xüsusiyyətidir. Belə, cəmiyyətdə elektron xidmətlər daha, yaxşı halda olaraq daha çox gec gəlib çatır. Amma bu kontingentin olmağı bizi bu alətləri tətbiq etməkdən çəkindirməməlidir. Biri var, biz müəyyən muzd müqabilində bizim xidmətləri kimsə sistemə daxil eləsin. Bu, haradasa xidmət haqqı kimi gedir. Bir də ki, var, əvvəl necə idi? Bizə ünvanlı sosial yardım təqdim ediləndə, yəni biz deyəndə mən vətəndaş nəzərdə tuturam və kartların seyflərdə saxlanılması, necə biabırçı faktlar çıxdı, sövdələşmələrə gedilməsi və yaxud da ki, heç ümumiyyətlə dəxil olmayan insanlara ünvanlı sosial yardım verilməsi prosedur. Yəni bunlarla müqayisədə biz kiçik ziyanı, belə deyək, kiçik problemi biz o qədər də qabartmayaq. Bu başqa məsələ ki, dövlət orqanları, o cümlədən nazirin özü də ki, bu elektron xidməti təşviq etməlidir. Və ikinci siz bir məsələyə də baxın, axı biz gələcək nəsildə nəzər almalıyıq. Və kim deyə bilər ki, 2 ildən sonra həmin kontingent, məsələn, həmin kontingentə daxil gənc insanlar və yaxud da ki, gələcəkdə həmin kontingent, yəni ünvanlı sosial yardım almaq hüququ tutaq ki, əldə edən şəxslər, məsələn, bunlardan istifadə edə bilməyəcək. Biz indi əsasız qoyaq, gedir. Yəni biz vasitəçi yaratmırıq. Biz sadəcə ola bilsin ki, təbliğat yaxşı aparılmır, ola bilsin ki, maarifləndirmə yaxşı aparılmır, amma bu bir mənalı şəkildə çox müsbət. O başqa məsələ ki, sistemin özünün iş keyfiyyəti ilə bağlı çoxlu suallar var. Bəzən lazım olmayan hallarda yox cavabı gəlir və yaxud apellyasiya imkanları azdır. Amma bu da zamanda, yəni biz belə eləyik, haradaydı, xara gəlmiş, o müqayisə eləyik, indikin üstünlükləri və çatışmazlıqları müqayisə eləyik, çatışmazlıqları, yəni bir mənalı şəkildə bunu, belə deyək, tam problemli məsələyə çevirməni mən qəti əleyhinəyəm. Məsələn, ünvanlı sosial yardımla bağlı yenə qeyd eləyək, burada növbəti alətlərdən biri, belə deyəsin, sualca olaraq, belə deyək, bütün dövlət qurumlarının fəaliyyətində şəffaflıq standartlarının tətbiq olunmasıdır. Və siz bilirsiniz ki, artıq neçə illərdir ki, ünvanlı sosial yardım alanların siyasi verilir. Və siz baxa bilərsiniz, yəni öz icmanızda, kəndinizdə, qəsəbənizdə filan kəs alırmız. Yəni, belə deyək, ünvanlı sosial yardım alanın kontingent elədir ki, bütün icma bilir, əhali bilir ki, bu ona layiqli yox. Bunun özü də bir çəkindirici faktordur və eyni zamanda vətəndaş cəmiyyətini təmsil edən bir faktordur. Və yaxud da ki, biz yenə şəffaflıqdan qeyd edirik və vətəndaş cəmiyyətinin belə uzun səylərindən sonra nəhayət ki, bizdə dövlət satın almaların elektron reyestri 3 illik mütəmadi aparılır və yalnız həmin elektron reyestrin, sadəcə reyestrin başqa məlumat yoxdur. Yəni ki, hansı satın alma müqaviləsi olub, kim alıb, kim tərəfindən verilib, məbləği nə qədərdir, tarixi. Onunla bağlı gördünüz ki, vətəndaş cəmiyyəti kiv necə bir araşdırmalar apardı, necə korrupsiyanın miqyasını necə cəmiyyətə çatdırdı. Yalnız bir məlumat bazası ilə. Yalnız bir məlumat bazasının açıqlığı ilə. Sadəcə orada quru adlar var, başqa heç nə yoxdur. Amma yalnız belə deyək, şəffaflığın hətta minimum standı bu şəffaflığın ibtidai səviyyəsidir. Şəffaflığın ibtidai səviyyəsi necə böyük imkanlar yaratdı və biz necə bir alətlər əldə elədik və təzyiq vasitələr əldə elədik. Və korrupsiyanın dərəcəsini göstərdi ki, nədir? Ən vacibdir və korrupsiyanın dərəcəsini göstərmək niyə vacibdir? Korrupsiya qarşı mübarizə strategiyalarında həmişə bir məsələ əsas şərt olur. Bu vətəndaşlara aiddir, hökumətlərə də aiddir, cəmiyyətə də aiddir. Korrupsiyanın necə təhlükəli olduğunu nə dərəcədə aydın dərk eləyir. Bu vətəndaş səviyyəsində bunu göz yummaq olar, amma cəmiyyətlə, dövlət səviyyəsində, hökumətlə bunu göz yummaq olmaz. Və biz faktik olaraq tək o məlumat reyestrindən ifadə etməklə biz yəni hökumətlə diqqətinə çatdırdıq ki, gör bu korrupsiyanın necə böyük bir həddə çatıb və necə böyük bir miqyasda təzahür eləyir və bunun özü çox vacib faktordur mən. Şimdi digər bir məsələ, digər bir alət biz hesabatlıqla bağlı qeyd edə bilərik. Məsələn, bir neçə il əvvəl biz baxsaydıq nazirlərin hesabatına, yerli icra hakimiyyətlərinin hesabatlarına, məsələn, onlar çox quru və belə deyək, ümumiyyətlə formata daxil olmayan bir formadadır. İndi düzdür, o qədər çox uzağa getməyib inkişafda. Amma indi baxmayın, hər bir dövlət qurumunun saytı var, hər bir dövlət qurumunun vəzifəli şəxslərinin qəbul cədvəli var, nömrələri var, etik davranış qaydaları orada şərh olunub, qanunvericilik, hansı prosedurlar var, bu məsələlər, bunlar məsələlərdir. Digər alətlərdən biri də biz belə deyək, qanunvericinin təkmilləşdirilməsidir. Yəni bizim mövcud qanunverici nə dərəcədə korrupsiya ilə qarşı mübarizə aparmağa adekvat cavab verir. Məsələn, 2012-2015-ci illər üçün biz milli fəaliyyət planına baxsaq, korrupsiya qarşı mübarizə aparmağa, orada qanunvericinin təkmilləşdirilməsi çox böyük işlər görülüb. Yəni o baxımdan ki, orada səhv eləmirəm, 18 qanunda dəyişikliklər olunub, məcəllələrdə dəyişiklik olunub, 2 konsepsiya hazırlanıb. Məsələn, bu nə üçün deyirik? Məsələn, icbari auditdən yayınmağa görə inzibati məsuliyyətin mexanizmi müəyyən edilməsi nəzərdə tutulmuşdur. Təəssüf ki, bu olunmadı. Amma sizin əlinizdə, təsəvvür edin ki, icbari auditdən yayınan bir tutaq ki, hüquqi və yaxud da şəxs var və subyekti var.
O yaymırsa və siz ona hansı cəza verəcəksiniz? Axı bu faktiko sizdə yoxdur, inzibati mexanizmlə bağlı yoxdur. Yəni bu qanunvericilik də vacib alətlərdən biridir. Qanunvericilik sizə imkan verməlidir. Məsələn, lambardların fəaliyyətində götürək. Ümumiyyətlə faktiki belə baxırsan ki, tam nəzarətdən bir kənarda qalıb. Orada hansı korrupsiya halları baş verir, xüsusən dövlət qurumlarında və məsələn korrupsiya halları ilə bağlı bir məsələni qeyd edirəm. Bir özəl tikinti şirkətində bir belə deyək, bir tikin bir mənzil sahəsi 4 bankda girov qoyulmuşdu və həmin vaxtda onun hüquqi bir şeyini tapa bilmirdilər. Yəni hətta vəkillər də düşmüşsünüz, nə tapa bilmirdilər. Yəni bu qanunverici alətləri də çox vacib məsələlərdən biridir. Zərbə bizdə qanunvericilik həmişə təkmil olub. Korrupsiyaya qarşı mübarizə üzrə qanunvericilikdə bu şəkildə, amma iş tətbiqində problemlər olur. Korrupsiyaya qarşı mübarizə haqqında qanunvericiliyin tətbiqində də eyni bir biz problemi müşahidə edirik. Bəli, biz problemi müşahidə edirik. Bununla bağlı məsələlər biz iki qanunverici belə idi. Bir var tənzimləmə alətləri, bir də var cinayət təqibi. Bəli. Biz son illər cinayət təqibində müəyyən dinamika hiss edirik. Siz korrupsiya bilirsiniz, Azərbaycanda belə deyək, bu qanunvericiliyində cinayət təqibində həyata keçirilən ixtisaslaşmış qurum var. Azərbaycan Respublikası Baş Prokurorluğunda korrupsiya qarşı mübarizə baş idarəsidir. Yəni cinayət təqibində həyata keçirmək bu orqana həvalə olunur. Biz onun illik hesabatlarına baxsaq, biz izləyirik. İldən ilə biz bu cinayət subyektlərinin sayının artdığını görürük və belə deyək, cinayət istintaqının sayının artdığını görürük. Amma bəli, söhbət çəkisinə gedir. Biz bu nə dərəcədə şaquli tətbiq olunur və necə üfüqi tətbiq olunur? Bu məsələ çox vacib məsələdir və mən düşünürəm ki, bu işdə hüquq mühafizə orqanları daha cəsarətli olmalıdırlar və xüsusən də biz nəzərə alsaq ki, bu korrupsiyanın səviyyəsini biz açıb göstərdiyinə olmalıdırlar. Bu bir. Digər bir məsələlərə baxsaq, belə deyək, bu qanunvericiliyin tətbiqi ilə bağlı dövlət qurumları bu məsələdə, yəni onlara bu qanunvericinin onlara verdiyi imkan və alətlərdən formal istifadə edirlər. Və bir çox hallarda isə ümumilikdə bu qanunverici tətbiq olunmur. Biz bunu bir çox əyani bir praktik nümunəsini göstərə bilərik. Bu vəzifəli şəxslərin maliyyə xarakterli məlumatlar haqqında məlumat verməsi ilə bağlı. Bu da çox vacib alətlərdən biridir korrupsiya qarşı mübarizədə. Yəni cəmiyyət bilməlidir ki, onlara rəhbərliyə edən məmurlar, onların maraq və mənafelərini nəzərə alıb qərar verməli olan məmurlar hansı gəlirlərə malikdirlər və bu gəlirlər onların fəaliyyətlərinə nə dərəcədə adekvatdır. Yəni bu da şəffaflıqda, hesabatlıqda, amma eyni zamanda da bir praktik alətdir. Baxmayaraq ki, bu korrupsiya qarşı mübarizə haqqında qanunda təsbit olunub, bundan bağlı məsələlər yəni qanunda göstərilir, lakin biz 2005-ci ildən bu yana biz bunun həyata keçirilməsini görmürük və mən qeyd etdim ki, iki planda artıq bu nəzərdə tutulmuşdur. İndi üçüncü planda da bu nəzərdə tutulub. Açıq hökumət təşviqi üzrə 2016-2018-ci ildə milli fəaliyyət planında. Biz ümid edirik ki, hal-hazırda iqtisadi sektorda müşahidə etdiyimiz islahatlar prosesində, eyni zamanda dövlət qurumlarının yenidən strukturlaşması və belə deyək, struktur islahatlarının aparılması prosesində biz bunu da şahid olacaq. Yəni doğrudan da, yəni bu bir mənəvi məsələdir həm də. Yəni biz vətəndaş olaraq bizim vergimizdən əmək haqqı alan məmurun nə qədər gəlir əldə etməli o bilməliyik və biz onun real faktiki həyat şəraiti ilə bunun gəlirlərini biz müqayisə etməliyik bununla bağlı və bilirsiniz ki, dövlət qulluqçusunda korrupsiya qarşı mübarizə haqqında qanun və dövlət qulluğu haqqında qanun çox sərt tələblər qoyub. Çünki bizneslə məşğul ola bilməz, yalnız yaradıcı fəaliyyətlə məşğul ola bilər. Və bir də təbii ki, qiymətli kağızlardan gəlir və dividendlər əldə edə bilər. Yəni, onlar nə dərəcədə bu qanun çərçivəsində fəaliyyət göstərirlər? Və digər bir məsələdən də biz qeyd elədik, çox təəssüf ki, Azərbaycanda bütün səylərə baxmayaraq, hətta parlamentdə imza çəkib, rəqabət məcəlləsi qəbul olunmur. Siz bilirsiniz ki, monopoliya olan yerdə rəqabət azad rəqabət olmayanda korrupsiya çiçəyi açır. Bu da alətlərdən biridir. Biz qanunvericilikdən danışırıq, deyirik təkmilli, amma belə deyək, korrupsiya riski böyük olan sahələrdə biz bəzən bu təkmilliyi görmürük. Məsələn, verilişdən əvvəl söhbətimizdə qeyd etdik. Dövlət satnamalarında korrupsiyalarına yol vermiş hüquqi və fiziki şəxslərin növbət dəfə bu cür satnamalara buraxılmaması ilə bağlı biz müddəalar yoxdur bundan bağlı məsələlərdə. Ümumi şəkildə var, amma biz istəyirik o detallı olsun və konkret açıq mesaj verilsin. Bundan da bağlı məsələlər də var. Yəni ki, qanunvericiliklə danışanda bu məsələləri də qeyd eləmək lazımdır. Zərbə, bu rəqabət məcəlləsinin olmaması, gəlir deklarasiyasının açıqlanmaması, satın almalarda bayaq vurğuladığınız o qüsurlar hökumətin səmimiliyini şübhə altına atmır mı korrupsiyaya qarşı mübarizə istiqamətində? Yox, mən deməzdim səmimiliyini şübhə altına alır. Yox, biz baxsaq, 2012-ci ildən bu tərəfə hökumət bu istiqamətdə ardıcıl addımlar atır və bu planların qəbulu eyni zamanda bir siyasi iradənin nəticəsidir. Mən sizə
dövlət başçısının, prezident cənab İlham Əliyevin ictimai nəzarətlə bağlı fikirləri üzə diqqət çəkmək istəyirəm. Biz ki, müstəqillik günündə qeyd etdik ki, ictimai nəzarət çox mühümdür və vətəndaşları çağırdı ki, ictimai nəzarət həyata keçirsinlər, bu arada məlumat versinlər. Yəni, biz bu təzahürləri görürük. O bir başqa məsələ ki, bu korrupsiya strategiyalarında qeyd olundu. Biz nə dərəcədə cinayət, total cinayət təqibi ilə korrupsiyaya son qoya bilərik? Bunun özü də bir ciddi sualdır və bu təcrübədən keçən ölkələrdə iş buna nail olunublar. Və ümumilikdə bir hipotezanı qəbul edir ki, korrupsiyanı sona qədər məhv etmək mümkün deyil. Biz korrupsiyanın səviyyəsini azalla bilərik, məhdudlaşdıra bilərik. Bu birincisi bu məsələ. İkincisi də ki, biz məsələn, müstəqil əldə etdikdən 90-cı ildən bu tərəfə götürsək, 27 il eləyir. 27 ildə hansı nəsil dəyişib ki, qərar qəbul edənlər hansı nəsildirlər və tox, onlar hələ bu bizim nəsil nə vaxt əvəzləyəcək, tox, yeni dəyərləri mənimsəmiş, Sovet mirasından biraz uzaq getmiş və Sovet stereotiplərindən azad olan, modernləşmənin vacibliyini dərk edən gənc nəsildən vaxt onlar əvəzləyəcək. Yəni bir zaman çərçivəsi də var, lazımdır. Zaman çərçivəsi də lazımdır, çünki belə deyir, bu korrupsiya münasibətləri o qədər mürəkkəbdir və ictimai münasibət o qədər mürəkkəbdir. Birdən-birə biz belə deyək, o qord düyünü kimi o düyünü qılıncla kəsə bilmərik və yəni belə deyək, bu cür çox sərt radikal addımların hansı effekt verəcəyi də biraz sual altındadır. Yəni səmimilik deməzdim, sadəcə mən düşünürəm ki, vətəndaş cəmiyyəti də, cəmiyyətin özü də bu prosesləri sürətləndirməkdə hökuməti təşviq eləməlidir. Yəni təşviq eləməli ki, biz düşünürük ki, belə deyək, neft gəlirlərimiz böyükdür və biz bu neft gəlirləri doğrudan da müəyyən eyblərin üzünü örtməyə imkan verirdi. Lakin indi neft gəlirlərimiz həmin səviyyədə deyil və biz zəruri doğrudan islahatlar aparmalıyıq. Amma bu islahatların uğurlu olması, məhz hökumətin biz qeyd etdiyimiz bu korrupsiya qarşı mübarizə sahəsində də həmin bu addımları, belə deyək, kəsərli addımları nə dərəcədə sürətli artmasından asılı olacaq və biz istəyirik ki, biz çalışmalıyıq ki, bu təkamül yolu ilə baş versin və ən vacibi biz çalışmalıq ki, hökumətdə bu anlayış qalib gəlsin. Yəni, hökumət də bilirsiniz, insanlardan ibarətdir. Hökumət də, belə deyək, müxtəlif zəncirlərdən ibarətdir və biz çalışmalıq ki, ən ibtidai səviyyədən yuxarı səviyyə qədər bu anlayış hakim olsun ki, bu korrupsiya hansı təhlükələrə yol açır. Və mən düşünürəm ki, bu günlər o qədər uzaqda deyil və biz yaxın illərdə, yaxın belə deyək, gələcəkdə bu cür belə deyək, bu cür doğrudan sistemli addımların şahidi olacağıq və asan xidmət modeli, asan xidmət təcrübəsi də göstərdi ki, Azərbaycan hökuməti buna qabildir. Nəinki bunu istəyir, eyni zamanda bunu effektiv həyata keçirmək potensialı da var və mən düşünürəm ki, biz tezliklə o potensialın reallaşmağının şahidi olacağıq. Çünki bizim alternativimiz yoxdur. Zahir bəy, ən mühüm alətlərdən biri siz də vurğuladınız, elektron xidmətlərdir. Və bu gün əhaliyə 460-a yaxın elektron xidmət göstərilir dövlət qurumları tərəfindən. Amma dediyiniz o 16 arayışını biz bəzən alıb hansısa quruma təqdim edəndə o arayış qəbul olunmur ki, bunun möhürü yoxdur. Bəli, burada bir möhür də vurulmalıdır. Burada çox ciddi. Dövlət bu sahədə nə kimi tədbirlər görməlidir? Bu çox ciddi məsələdir bununla bağlı. Tək o məsələ deyil. Məsələ, biz niyə harasa gedəndə artıq diplomu kağız formada aparmalıyıq? Çünki biz bilirik ki, təhsil nazirinin reyestri var, ən azı son illər var və köhnələri də bu reyestrə daxil etmək texniki baxımdan o qədər çətin deyil. Amma siz fikirləşin ki, bu nə qədər insanın işini güngülləşdirir, insanları nə qədər maddi əziyyətlərdən xilas edir. Biz niyə hər dəfə hər yerə gedəndə şəxsiyyət vəsiqəsi təqdim eləməliyik? Bunların hamısı sistemdə var. Bu nədən irəli gəlir? Bu, belə deyək, lazımı koordinasiyanın olmamağından irəli gəlir. Məsələn, biz ünvanlı sosial yardımdan bağlı qeyd etdik. Orada 20 dövlət qurumunun arasında bu koordinasiya olub. Yəni, elektron xidmətlərinin, elektron bazaların təqdim olunması. Azərbaycanın ən ciddi problemlərdən biri də məhz bəli, bu koordinasiyanın olmamağıdır. Amma mən düşünürəm ki, bu açıq hökumətin təşviq üzrə milli fəaliyyət planında da bu elementdə nəzərdə tutulur. Mən düşünürəm ki, yaxın illərdə bu, belə deyək, bu nədən irəli gəlir? Bu ola bilsin ki, hansısa məmur subyektivizmindən, hansısa belə deyək, korporativ dövlət orqanının korporativ marağından və yaxud onun bir xüsusi özünün imtiyazlı göstərməyindən irəli gəlir. Amma düşünürəm ki, bu artıq zaman məsələsidir. Bununla bağlı artıq belə iradə var, bundan bağlı cəmiyyətin istəyi var. Cəmiyyətin istəyindən başqa cəmiyyətin təzyiqi də var. İstəyinlə təzyiqi də. Amma düşünürəm ki, bu çox yaxın zamanda bu məsələlər həll olunacaq. Biz də bunu təşviq etməyə çalışırıq. Hökumət də planını yazıb ortaya qoyub və mən düşünürəm ki, bu koordinasiya alınır. Əslində, bunlar burada bir balaca belə deyək, məmur məsuliyyəti, bir balaca vətəndaşları düşünmək istəyi lazımdır. Yəni, doğrudan da, tək o deyilir, bir çox
bir çox məsələlərdə də var ki, bu elektron xidmətlərin inteqrasiyası təşkil olunsa, elektron bazaların inteqrasiyası təşkil olunsa, vətəndaş bir çox lüzumsuz məsələlərdən tamamilə azad olacaqlar. Yəni artıq dövlət reyestrində olan sənədlər olan yerdə artıq bunların gedib belə deyək, artıq kağız daşıyıcılarda bu sənədlərin aparılmasının heç bir mənası yoxdur. Və ikinci bir məsələ də biz qeyd edirik, bu elektron identifikasiya ilə bağlı prosedurlar hələ də mürəkkəb olaraq qalır. O rüsumlarına da baxmaq lazımdır. Mənim fikrimcə rüsumları da azaltmaq lazımdır. Və ikinci bir məsələ də elektron identifikasiya ilə bağlı. Bəzən bu elektron xidmətlərdən çox belə deyək, əslində bu əksinə istifadə olunur. Biz baxa bilərik Dövlət Sosial Müdafiə Fonduna verilən elektron hesabatlarla bağlı. Son rübdə rastlaşdıq bundan. Bu burada belə deyək, asan imzanın alınmasına nələrcə ehtiyac var idi? Və insanlar niyə bu qədər xərcə düşməli idilər? İnsanlar niyə bu qədər əsəb keçirməli idilər? Niyə əlavə bir bürokratik məsələdir? Əvvəlki sistem niyə pis, nəyi pis işləyirdi və yaxud orada necə müdaxilə? Bunlar heç bir cəmiyyətə açıqlama verilmədi və sabahısı baxdıq ki, təbii belə şeylər də olur. Biz indi müsbət şeyləri qeyd etmişdik və bu mənfi məsələləri də qeyd etmək lazımdır. Elektron xidmətlərdə elə tətbiq olunmaq lazımdır ki, xüsusən. Yəni bu insanların həyatını çətinləşdirməsin, insanların həyatını azaltsın. Zər bəy, dövlət qurumlarının mən siyasətinə baxdım, hansı nə qədər xidmət göstərir? 50-dən artıq xidmət vergilər nazirliyi göstərir, amma elə dövlət qurumları var ki, cəmi bir xidməti elektronlaşdırıb, o da elektron müraciətlərin edilməsidir. Baxmayaraq ki, xeyli xidmətlər elektronlaşdırıla bilərdi. Mən nümunə üçün Daxili İşlər Nazirliyini göstərə bilərəm ki, uzun illərdir müqavimət göstərir, avtomobil nömrələrinin satışından tutmuş digər məsələlərə qədər bu xidmətləri göstərmək istəmir. Bu da yenə gəlirik korrupsiya riski. Bir mənalı şey. Yox, korrupsiya bir başı korrupsiya riski yaradır və həmin sahədə də aydın məsələdir ki, bu korrupsiya hansı miqyasdadır. Bu alətlərdən qeyd elədik. İndi biz alətləri tətbiq eləyəndə sektoral tətbiq eləməli deyilik də. Yəni biz bu oturub təhlil eləməliyik və biz bunu doğrudan da bütün belə deyək, dövlət xidmətləri sahəsinə tətbiq. Əgər bir sahədə biz bunun effektini alırıqsa, bunu öbüsündə tətbiq eləməmək artıq günahdır. Yalnız belə deyim, məsuliyyətsiz yox və həm günahdır, həm də vətəndaşı düşünməmək. Biz bunu da nəzərə almalıyıq. Və yaxud da ki, vəzifəli şəxslərin qəbulunda onlayn yazılmaq düzdür. İndi var, amma siz qeyd edirsiniz, təzədən çağırıb yazılır və tam o elektron deyil. İndi bir çox məsələlər var ki, bunların hamısı indiki, özü çox bir vacib məsələdir ki, indiki texniki infrastrukturla onu etmək mümkündür. Yəni əlavə bir infrastruktur qoymadan məhz bunu etmək mümkündür bu məsələni. Və yaxud da ki, mən sizə deyim, belə yeni bu sürücülərlə bağlı danışırıq. Niyə bu yol hərəkəti qaydaları ilə bağlı nəzəri məsələ distant təhsil almaq mümkün olmasın? Yəni bu insanlar necə vaxt itirməlidir orada? Distant, yəni elə sistem qurmaq olar ki, bu dəqiqə dünyanın ən nüfuzlu biznes proqramları da distant təhsili tanıyır, yəni elektron təhsil tanıyır. Yəni orada imtahan proseduru ilə qurulur ki, orada başqa. Yəni bu birbaşa korrupsiyanın qarşısını alır. Biz bəli, praktik məşqələri gedib meydançada verməliyik. Amma ora qədər ki, proseduruları biz polnu distant eləyə bilərik. Bu da qabaq. Bu da bir, mən düşünürəm ki, səmərəli deyə olardı. İdeya yaxşıda həyata keçəcəkdir. Yəni sözüm nəyə gəlir? Biz təbii indi biz dediyim kimi dövlət sektoru çox müxtəlifdir və burada korporativ maraqlar da var. Biz hökumətimizin korrupsiyaya qarşı mübarizə istəyini daha da gücləndirməliyik və həmin istəkdən istifadə edib təşviq etməliyik və bu istək bəzən sabotaj olunanda, bəzən müqavimət olunanda onun da qarşısını almalıyıq bu məsələlərlə bağlı qarşısını. Bu da çox vacib məsələlərdən biri kimi durur. Şu, dövlət qurumlarını deyirsiniz, bizim mən fikirləşirəm ki, elektron hökumətin təşviqində və elektron xidmət tərtibində ən böyük səhvimiz, belə deyək, bunun maliyyələşdirilməsində olur. Yəni, bunun maliyyələşdirilməsi faktiki olaraq həmin dövlət qurumlarının daxili büdcələrində xüsusi bir əlavə maddələrlə təmin olunmadı. Biz həmişə irad tuturuq ailə, qadın və uşaq məsələləri dövlət komitəsindən ki, elektron xidmətlər və onların nümayəndə xidmətlər göstərirlər öz bacarıqları səviyyədə. Onların nümayəndələri açıq şəkildə dedik ki, bizim bununla bağlı büdcəmiz yoxdur və mən bunu bütün sənədlər sizə təqdim edirəm. Hətta siz inanmazsınız, İqtisadiyyat Nazirliyi kimi belə strateji nazirliyin özündə də belə siz baxsanız, orada AT şöbəsindəki əməkdaşların sayına, onların aldığı məvacibə, onların dövlət sektorundan kənarda alternativ imkanlarına baxsanız ki, o dövlət sektorunda qalsa nə əldə edə bilər, dövlət sektorundan getsə nə əldə bilər. Orada çox təbii də fərqlənmə yoxdur, heç bir differensiasiya yoxdur. Axı, IT mütəxəssisi doğrudan çox nadir mütəxəssislərdən biridir. Bunun bilik və bacarıq imkan verir ki, daha böyük pullar qazansın. O niyə dövlət sektorunda işləməlidir? Və biz məcbur olub zəifin gətirdik. Və biz zəifin gətirdikdə sektor problemi yaranır. Çünki, yəni bizim ən böyük günahımız bu maliyyələşmə məsələsini həll edə bilmədik. Yalnız mən düşünürəm ki, burada birinci maliyyələşmə məsələsi, ikincisi
İndi biz baxsaq, son 2 ildə biz bu dövlət qurumlarının elektron xidmətlərinin monitorunu daha aktiv eləyirik və qeyd eləyirik. Yəni mən düşünürəm ki, bu səylərimiz effekt verəcək. Bundan qabaq o qədər də belə diqqət vermirdik bu məsələlərə vətəndaş cəmiyyəti olaraq. Mən düşünürəm ki, bu səylər də effekt verəcək. Və bir də bir məsələ var da, vətəndaş cəmiyyəti çalışma, yəni dövlətdən də gözləntilərimiz çoxdur, amma özümüz də müəyyən şeyləri təşviq eləməli və bunun üçün də mən fikirləşirəm ki, o qədər böyük maliyyə imkanları malik olmama, malik lazım deyil. Məsələn, biz bu elektron xidmətləri bir reputasiya məsələsinə çevirməliyik. Bir dövlət qurumunun prestij məsələsinə çevirməliyik. Amma indi mən yenə biraz optimist baxıram. Məsələn, niyə siz bilirsiniz ki, artıq səhv eləmirəmsə bu ildən dövlət xidmətlərinin göstərilməsinə asan indeks müəyyən olunacaq. Və orada xidmətlərin elektronlaşması və elektron xidmətlərin ümumi xidmətlərdə nisbət təchiz olunacaq. Düzdür. Hələlik o dövlət qurumlarının özünün qiymətləndirilməsi şəklində həyata keçirilir. Onlar müəyyən formalar əsasında özünün qiymətləndirəcək və hesabat təqdim edəcək. Həmin hesabat əsasında da müəyyən qiymətləndirməyə keçəcək. Amma əsas prosesi başlamaqdır. Biz bu prosesi başlasaq, mən düşünürəm ki, uğurla gedəcəyik. Zahir bəy, dediniz ki, vəsait ayrılmır, amma başqa bir dövlət qurumu digərinə nisbətən axı bu xidmətləri daha yaxşı tətbiq edir. Bəli, qeyd etdiyimiz kimi, indi biz baxsaq, burada yenə hətta elektron xidmətlərin özündə də çox təəssüf ki, bəzən korrupsiya faktı ilə üzləşirik. Təbii, biz baxsaq, belə deyək, dövlət qurumuna ayrılan smetanın yəni ümumi çəkisi burada önəmlidir. Həmin o digər istiqamətlərdən qənaət eləmək imkanları. Məsələn, bir dövlət qurumuna misal şərt olaraq 20 manat ayırırsa və bu ondan 6 manat qənaət eləyə bilirsə, elektron xidmətə yönəldir ümumisi. Amma digər bir dövlət qurumuna cəmi 11 manat pulu ayrılır və onun ümumiyyətlə yəni ən minimal həddədir və o heç nədən qənaət eləyə bilmir. Bu çox vacib məsələdir. Yəni qənaət eləyə bilmir və onun üçün belə deyir, elektron xidmətlər elə də, yəni əgər o digər sahədən ümumiyyətlə qənaət eləsə, öz funksiyalarını həyata keçirə bilməyəcək. Amma məsələn, başqa dövlət qurumları çox rahat şəkildə o istiqamətlərdən, məsələn, tək nəqliyyata xərc olunan istiqamətlərdən rahat şəkildə bir 12%, 11% qənaət eləyib elektron xidmətlərə yönəldilir. Amma bu bizləri, məsələn, misal üçün, nəqliyyat xərci o qədər minimumdadır ki, ondan qənaət etmək imkanında deyil. Zərbə, qısa olaraq qaynar xətlərlə bağlı məsələyə münasibətinizi bildirməyiniz istəyərdim. Çünki bugün insarçı bəzi qurumlar var ki, ictimai xidmət göstərir, amma onların qaynar xətləri buzlaşmış xətlər. Bəli, onlardan biri Azəri Qaz İstehsalat Birliyini göstərmək olar bundan bağlı. Buna bağlı müraciətlər də alırıq. Çox dərin təəssüf ilə qeyd edək ki, 2012-2015-ci ildə Milli Fəaliyyət Planında dövlət qaynar xətlərinin vahid standartı müəyyənləşdirilməsi nəzərə alınmış. Nazirlik Kabineti bundan bağlı qərar verməli idi. Təəssüf ki, bu qərar olmadı. Yəni, yalnız qaynar xətlər fəaliyyəti, onun konkret hansı standartlarla işləməlidir? 24 saat mı, saat neçədə mi? O yoxdur. Bu çox ciddi məsələdir. Bir müddət qaynar xətlər belə dəb halını aldı, trend halını aldı. Hamı başladı bunu tətbiq etməyə. Amma sonradan qaynar xətlərin həm də böyük məsuliyyət daxil dövlət qurumu üçün. Bəli. Belə başa düşürük ki, biz belə bir qənaətə gəlirik və bunu KİVƏ və dövlət orqanlarına da açıqlamaqdan çəkinməməliyik ki, bu məsuliyyəti bəziləri daşıya bilmir. Konkret Azəri Qazı misalında biz görürük ki, o bu məsuliyyəti daşıya bilmir. Yəni, bunun fəaliyyəti o qədər, bizdə belə bir təsəvvür yaranır da, siz qaynar xətti işlətmirsiniz, sizdə deməli o qədər ciddi problemlər var ki, siz vətəndaş müraciətlərinin vaxtında və zamanında cavablandıra bilmirsiniz. Hər şey bir tərəfə, siz formal cavab vermək əziyyətində də qatlaşmaq istəmirsiniz. Belə bir dövlət qurumu lazım deyil. Belə bir dövlət qurumu doğrudan format olunmalıdır. Zahir bəy, son olaraq bu alətlərin təkmilləşdirilməsi üçün hansı addımlar atılmalıdır? Qısa şəkildə. Şübhəsiz, mən düşünürəm ki, bu alətlərin təkmilləşdirilməsi üçün bəli, ilk növbədə biz hökumətlə əməkdaşlıq və dialoq şəraitini eləməliyik. Həmişə alternativləri gündəlikdə saxlamalıyıq. Bizim fond vəzifəli şəxslərin gəlir deklarasiyasının təqdim olunması formaların təqdim eləyib artıq Vergilər Nazirliyinə də, Korrupsiya Qarşı Mübarizə Komissiyasına da, Nazirlər Kabinetinə də. Məsələn, qaynar xətlərin işlənməsinə bağlı biz doğrudan da alternativ standartlar yazıb verməliyik dövlət qurumlarına və eyni zamanda bəli, hər tərəfli ictimai nəzarət olmalıdır. Siz təsəvvür edin ki, indi biz Azəri Qazdan deyirik, biz bunu sosial şəbəkələrdə görürük. Amma biz sorğu aparaq görək Azəri Qazın qaynar xətlərin işləməməyi ilə bağlı SOKR-a nə qədər yazılı şikayət gedir. Mən heç fikirləşirəm ki, 10-15 dənə getməz. Yəni, biz vətəndaşlar özləri də bu mexanizmələri işlətməlidirlər. Qaynar xəttim var, bu zəhmət olmasa qaynar xəttim işləyir. İndi siz fikirləşin ki, birdən-birə 400-500 müraciət SOKR-a daxil olsa ki, Azəri Qaz İstehsalat Birliyinin qaynar xətti işləmir, siz nə təsəvvür edirsiniz, nə baş verə bilər? Bu işləyər. Yəni, biz özümüz də çalışmalıyıq, alternativləri gündəliyyəti saxlamalıyıq, hökumətdən tələb eləməliyik. Təşəkkür edirəm, verilişimizə qatıldığınız üçün. Sağ olun, hörmətli tamaşaçılar, siz hüquq işinə verilişinin növbəti buraxılışına baxdınız.